19-20 mart tarixlərində bəzi saytlarda Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik Ramiz Mehdiyevin səhhətində güya ciddi problemlərin yarandığına, vəziyyətinin pisləşdiyinə dair həqiqətə uyğun olmayan xəbər yayılıb. Bu barədə Azərbaycan Milli Elmlər Akademiyasının mətbuat xidmətinin açıqlamasında bildirilir. İctimaiyyətin diqqətinə çatdırırıq ki, yayılan bu informasiyanın heç bir əsası yoxdur. Akademik Ramiz Mehdiyev özünü kifayət qədər yaxşı hiss edir. Mətbuat sahəsində çalışan həmkarlarımızı jurnalist etikasının qaydalarına riayət etməyə çağırır, cəmiyyəti yalan məlumatlarla çaşdırmamağı xahiş edirik. Həmçinin xatırlatmaq istəyirik ki, saxta məlumatları tirajlayanlar peşəkar olmadıqlarını nümayiş etdirir. İnsanlarda özləri haqqında qeyri-ciddi təəssürat yaradırlar, deyə məlumatda qeyd olunub.